اللهم رب الشهر بسم الله الرحمن الرحيم الحمد والصلاة لله رب العالمين وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين مبارك رمضان ayının 15. günündə siz əzizləri salamlayıram və Allahdan ibadət və itaətlərinizdə siz əzizlərə uğurlar və müvəffəqiyyətlər diləyirəm. Dəvət edirəm bu günün duasını birlikdə dinləyək. Bismillahir-Rahmanir-Rahim. Allahumma rzuqni fi ta'atil-khashi'in. واشرح في صدري بإنابة المخبتين بأمانك يا أمان الخائفين. Bu duada Allah'la belə danışırıq. Allah'dan belə istəyirik. İlahi, bu gün mənə xaşə bəndələrin itaəti kimi itaət nəsib elə və səndən qorxan təvazökar şəxslərin sinə genişliyindən mənə də əta et. Öz əmanı və xatir, ey qorxanlara əminəmanlıq bəxş eləyən Allah. Bu duada Allahdan istədiyimiz şeylərdən biri bizi xaşə bəndələrindən qərar verməsidir. Allahdan istəyirik bu duada ki, bizi xaşə bəndələrin itaət etdiyi kimi itaət etməyə müvəffəq eləsin. Biz də xaşə insanlar, o kəslərin ki, qəlbində xuşu var, o kəslər ki, Allahdan qorxurlar və günahdan özlərini saxlayırlar, belə insanların itaəti kimi itaət eləməyi nəsib eləsin. Kimdir xaşə insanlar? Xaşə insanların xüsusiyyəti nədir? Onlar necə itaət eləyirlər məcər ki, biz də özümüzü itaətdə onlara oxşatmağa çalışırıq və Allahdan bu cür itaət istəyirik. Quran-ı Kərim namaz barəsində danışanda, namazı tapşıranda buyurur وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَاةِ namazdan və orucdan güc alın, bunlardan kömək istəyin və dalıcan buyurur və innaha la kəbiratun illa alal xaşiin. Namaz həqiqətən çətindir, namazı yerinə yetirmək asan iş deyil, amma xaşə insanlar üçün namaz çox rahatdır, çox asandır. Yəni xaşə olmayanlar üçün çətindir namaz. Ondan sonra xaşə insanların, yəni qəlbində xuşu olan insanların kimliyini bəyan eləyir ki, xaşə olanlar kimlərdir? Əllezina yazunnuna annahum mulaqu rabbihim. Xaşələr o kəslərdilər ki, onlar Allahla görüşəcəklərinə yəqinləri var. Onlar bu barədə şək gələmirlər ki, bir gün gələcək onlar Allahın müqabilində dayanacaqlar və Allahın müqabilində sorğu-sual olunacaqlar gördüyü əməllərə görə və ənnəhum iləyhi raciun və onlar yəqin bilirlər ki, gec-tez Allaha tərəf qayıdacaqlar. Bir insan ki, Allaha tərəf qayıdacağına yəqin ola, bir insan ki, Allahla görüşəcəyi gün barədə şək gələməyə, sözsüz ki, o həmişə əməllərində diqqətli olacaq, itaəti başqalarının itaətindən fərqli olacaq. Çünki bilir ki, bir gün Allahın müqabilində dayanacaq və Allahın müqabilində başı aşağı olmamaq üçün, xəcalətli olmamaq üçün bu gün əməllərinə çox diqqət eləyəcək. Ona görə xaşə insanlar belədirlər, itaətdə çox
diqqətli və məsuliyyətlidirlər, çünki qiyamət gününə yəqinləri var. Peyğəmbərdən soruşdular ki, xuşu nədir, ya Rəsuləllah, xuşunun mənası, qorxunun mənası nədir? Həzrət buyurdu, ət-təvazu fissəlah. Xuşunun mənası budur ki, insan namaz halında təvazukar ola. İnsan namaz qılanda Allahın müqabilində özün kiçik bilə və ən yuqbiləl əbdu bi qəlbihi kullihi ələ rəbbihi əzzə və cəl və bəndə öz qəlbi ilə bütünlüklə Allaha tərəf üz gətirə, üzünü Allaha çevirə və Allaha diqqət eləyə. Bu, xuşunun mənasıdır. Həzrət xaşə insanların barəsində danışanda buyururdu ki, və əmmə əlamətul xaşə fə ərbəətun. Həzrət buyurur, xaşə insanların 4 dənə xüsusiyyəti var. Onların ki, qəlbində xuşu var, onlar 4 xüsusiyyətə malikdirlər. Biri budur, müraqibətullah fissirri vəl əlaniyə. Onlar gizlində və aşkarda Allahdan qorxarlar. Onlar həm gizlində Allahdan ehtiyat eləyənlər, günah eləməzlər, həm cəmatın arasında olanda. Görürsən, bəzi insanlar nə qədər ki, başqaları onu görür, günah eləmir. Amma xəlvətə çəkiləndə, xəlvət yerdə olanda, başqalarının gözündən kənarda olanda rahatlıqla günaha tərəf gedə bilir və Allahın qanunlarını, ilahi qaydaları ayağının altına qoya bilir. Amma xaşə insanlar belə olmaz. Xaşə insanların bir əlaməti, bir xüsusiyyəti budur ki, həm gizlində Allahdan qorxarlar, həm aşkarda. İkinci xüsusiyyətləri budur və rukubul cəmil, yaxşı işlər görərlər, salih işlərlə məşğul olarlar, mənasız və ləğv işlərlə məşğul olmazlar. Üçüncü xüsusiyyətləri budur və təfəkkür liyəvmil qiyamə, qiyamət barəsində düşünərlər. Qiyaməti yaddan çıxartmazlar ki, gün gələcək, qiyamət olacaq. Biz qiyamət səhnəsində dayanacaq və Allahın müqabilində gördüyümüz əməllərin bir-bir cavabını verəcəyik. Üçüncü xüsusiyyətləri qiyamət barəsində düşünmək və onu yad eləməkdir. Və axırıncı xüsusiyyətləri, dördüncü xüsusiyyətləri Peyğəmbərin sözünə əsasən vəl münacatu lillah və dördüncü xüsusiyyətləri budur ki, xaşə insanlar Allahla münacat eləyərlər, xəlvətdə Allahla danışarlar, üzlərin səcdiyə qoyarlar, üzü qibliyə əyləşərlər, Allahla nəcva eləyərlər, pıçıldayarlar, Allahla danışarlar. Xuşu qəlbdə Allahdan qorxu, Allaha təqdim olunası ən gözəl hədiyyələrdən biridir. Bir kəs istəsə, Allahın hüzuruna gedəndə, gecənin qaranlığında, ya namaz halında, hər vaxt fərq eləməz, Allahla xəlvətdə olanda istəsə, Allah üçün bir hədiyyə aparsın, Allaha hədiyyə təqdim eləsin, xuzu ən gözəl, xuşu ən gözəl hədiyyədir Allah üçün. Allah özü Həzrəti İsa'ya vəhy elədi, Əvxəllahu ilə İsa ibn Məryəm əleyhissəlam, Ya İsa, həbli min aynikəd dumuh və min qəlbikəl xuşuq. Ey İsa, gözündən yaş, qəlbindən də xuşu mənə hədiyyə elə, mənə təqdim elə. Allahın özü də bu hədiyyədən xoşu gəlir, bu hədiyyəni xoşlayır. Allah bizi inşallah özünün xaşə bəndələrindən qərar versin və bizi xaşə bəndələrin itaətində xaşə bəndələrin itaəti kimi itaətdə olmaq nəsib eləsin bizlərə. Və salamu aleykum və rəhmətullah və bərəkatuh. Allahumma bəşəri və rəhmətullah.